Salam əziz istifadəçilər, bugünkü dərsimiz Document Manager Word haqqında olacaq. Document Manager Word yaratmaq üçün sağ düyməni basırıq. Sazdaş punktundan Document Manager Word seçirik. Yaranmış dokumentin adını dəyişək və ya dərs 1. İki dəfə üstünə klikləməklə dokumentimizi açırıq. Açılmış dokument haqqında məlumat verim. Bu, Microsoft Word dokumentin interfeysidir. Yuxarı hissəsində adı yazılır. Yuxarıda, solda panel bustrova dostba yerləşir. Tez-tez istifadə elədiyimiz elementləri bura əlavə edirik. Vaxtımıza qənaət eləmək üçün. Aşağı hissəsində lenta yerləşir. Lenta özündə menyunu cəmləşdirir. Burada birinci ilk menyu fayl gəlir. Bugünkü dərsimizdə fayl haqqında danışacağıq. Aşağı hissəsində isə məlumat verici paneldir. Səhifələrin sayını göstərir. Yəni, Strange Agent is Agent ilk rəqəm neçənci səhifədə yerləşdiyini göstərir. Sonrakı rəqəm neçə səhifə olduğunu. Slow slope dokumentimizdə olan sözlərin sayını bildirir. Başlayaq fayl menyusuna. Fayl menyusunda ilk punkt saxlanıc. Saxlanıc nə deməkdir? Yəni dokumentimizi yaddaşa vermək. Bunun klaviaturadan istifadə edilməsi Ctrl S düyməsinin eyni zaman basılmasında baş verir. Yəni Ctrl düyməsini basıb saxlayaraq S düyməsini basırıq. Saxlanıc kak, yəni dokumentimizi necə yaddaşa verək? Bu zaman dokumentimizin adını, formatını və ya yerləşəcəyi yeri dəyişdirə bilərik. IMEI fayla yazılan sətirdə adını dəyişmək olar. Məsələn, dərs 1 sözünü birinci dərs kimi yazırıq. Dokumentin formatını fərqli olsun deyə PDF seçək. Və yerini yeni bir papka yaradaq, onun içinə yerləşdirək. Saxlanıc düyməsinə basırıq. Dokumentimizi bağlayıb Word dərsləri papkasına baxdıqda görürük birinci dərs PDF formatında yaddaşa verilib. Menyumuzun üçüncü punktu isə Upgrade'dir. Upgrade hər hansı bir dokumenti Word dokumentinin köməyi ilə açmaq. Upgrade düyməsinə basırıq. Upgrade dokumenta pəncərəsi açılır. Bu pəncərənin köməyi ilə biz kompüterimizdə olan hər hansı bir Microsoft Word dokumentini tapıb aça bilərik. Hal-hazırda bizdə dokument olmadığından gəlin yenisini yaradaq. Bunun üçün ilk öncə dediyim kimi sazdaş punktuna keçib Document Manager Word seçirik. Upgrade punktunu klaviatura köməyi ilə Ctrl düyməsini basıb saxlayaraq O düyməsini basırıq. Açılan pəncərənin köməyi ilə sol tərəfdə biz kompüterimizdə keçidlər, yəni Rabochi stola keçmək istəyiriksə, Rabochi stolu tapıb açırıq. Açdıqda görürük yaratdığımız dokumenti. Document Manager Word. Seçib Upgrade düyməsinə basırıq.
Gördüğünüz gibi Document Microsoft Word dokümenti açıldı. File menümüzün dördüncü punktu Zakristi, yani bağlamak. Bu bizim dokümenti bağlayır. Açmak istesek ilk önce dediğim gibi Ctrl O düğmesinden istifade edip dokümentimizi seçip Открыть düğmesine basırız. Beşinci punkt Word dokümentimizin, file menümüzün beşinci punktu məlumat verici punktur. Burada sağ tarafta dokument hakkımızda ümumi məlumatı ala bilərik. Yani dokümentimizin razmeri 12,3 kilobayt gösterilir. Sayfaların sayı 1'dir. İçinde heç bir yazı olmadığından sözlerin sayını 0. İstifadə müddəti 2 dəqiqə. Adı tek pimikonim. Bunlar bizdə olmadığından istəsəniz özünüz əlavə edə bilərsiniz. İstifadə tarixi, yəni son dəfə neçə saat neçədə dəyişilib, saat neçədə yaradılıb və neçədə çapa verilib. Və istifadəçi, yəni bizim kompüterdə user adı getdiyinə görə kim tərəfindən yaradılmağı user gedir. Əlbəttə ki, siz öz istədiyiniz adamları burada əlavə edə bilərsiniz. Həmçinin Sведения punktunda biz dokumentimizi parola qoya bilərik. Zaşifrovat parolun menüsünə daxil olub, üstünə tıklayaraq yeni bir pəncərəni açırıq. Bu pəncərədə istədiyimiz kodu qeyd edirik. Məsələn, 1, 2, 3, 4. Ok düyməsini basaraq yeni pəncərədə bizim parolu təsdiqləməmizi istəyirlər. 1, 2, 3, 4. Ok. Dokumentimiz koda düşdü. Dokumentimizi bağlayarak değişiklikleri yadda saxlayırıq. Və yenidən açırıq. Açdıqda görürük ki, bizdən kod istəyir. Yazdığımız kodu daxil edirik. 1, 2, 3, 4. Ok. Dokumentimiz açıldı. Dokumentimizin parolunu ləğv etmək üçün File menüsünə daxil oluruq. Sведения punktunda Zaşit dokument seçib Zaşifrovat parolun punktuna basırıq. Açılan pəncərədə qara nöqtələri görürük və onları silirik. Sildikdən sonra OK düyməsini basır. Və bu onu göstərir ki, dokumentimizdə daha parol yoxdur. Bunu yoxlaya bilərik. Dəyişiklikləri yadda saxlayırıq və yenidən dokumentimizi açırıq. Açılan dokumentdə bizdən kod istəmədi. File menüsünün ötəki yəni sonrakı punktu Последний. Последний yəni sonuncular. Bu dokumentimizdə son dəfə istifadə elədiyimiz dokumentlər və onların yerləşdiyi yerləri göstərir. Aşağı tərəfdə Число документов списке последних файлов var. Bu menyunu aktiv etdikdə bizim son istifadə elədiyimiz dokumentlər File menüsünün özündə yerləşir. Onların sayını idarə etmək üçün buradakı rəqəmi azaldıb və ya çoxalda bilərik. Növbəti punkt Создать punktudur. Создать, yəni yaratmaq. Yaratmaq düyməsi sadəcə yeni dokument yaratmaq istəyiriksə, Ctrl N düyməsindən istifadə edərik. Yenə də Ctrl düyməsini basıb saxlayaraq N düyməsini basırıq klaviaturadan. Bu zaman yeni dokument 1 adda yeni dokument yaranır. Əgər düymənin köməyi ilə yox, belə yaratmaq istəyiriksə, Создать punktundan Новый документ seçib Создать düyməsini basırıq. Gördüyünüz kimi dokument 1 Microsoft Word yarandı.
Evet. Hemçinin biz Microsoft Office paketlerine dahil olan programlarda olduğu kimi burada da şablonlar var. Biz bu şablonlardan istifade edebiliriz. Tutaq ki, hər hansı bir dostunuzun ad günüdür. Və onun ad günü üçün bəzədilmiş kağızda və ya vərəqdə öz arzularınızı yazıb vermək istəyirsiniz. Bunun üçün seçə bilərsiniz. Blanki e особые документы. Yəni blanklar və